Dahçe dışında bir neçə adamın dövlətə xəyanət elədiyi aşkar olundu, sübut olundu və onlara ittiham verildi. Məhkəmə məsuliyyətinə cəlb olunmaq üçün haqlarında ittiham aktı ilə birlikdə cinayət işləri məhkəmələrə göndərildi. Və o cinayət işləri üzrə məhkəmələr tərəfindən istintaqın müəyyən elədiyi, daha doğrusu təqsirləndirilən şəxslərə isnad elədiyi maddələr üzrə hökm çıxarıldı. Hər prokurorluq tərəfindən aparılan istintaq zamanı müəyyən olundu ki, deməli, hər prokurorluq istintaq aparana qədər olan dövrdə, yəni orada bir neçə gün olubdur. Həmin müddətdə eşitsə deyə hər bir prokurorluq istintaq aparılan müddətdə bir neçə gün olubdur. Diqqətlə bu danışına bir fikir verin, xahiş edirəm. Olundu ki, deməli, hər prokurorluq istintaq aparana qədər olan dövrdə, yəni orada bir neçə gün olubdur. Həmin deməli, prokurorluq başlayana qədər, yəni ayın üçündə başlayıb rəsmi olaraq prokurorluq. Deyir, üçünə qədər bir neçə gün olubdur. O da aprel 8-28-dən götürək. Aprel 28-29-30 6 gün. 6 gün müddətində sən demə, demək deyir ki 14 nəfəri müdafiə naziri öldürür. Hikmət Əsənov ki. Müddətdə ayrı-ayrı şəxslərə, yəni söhbət dövlətə xəyanətdə şübhələndirilən şəxslər barəsində gedir. Şəxslərə qarşı qanundan kənar fiziki zorakılıqlar, həm də çox ciddi fiziki deməli zor tədbirləri həyata keçirilib. Nəticədə deməliyəm ki, o biz cinayətçi başlayanacan bir nəfər şəxs vəfat etmişdi. Mən müəyyən elədim ki, doğrudan da kütləvi şəkildə hərbiçi şəxslərə qarşı qeyri-qanuni formada işgəncə tədbirləri həyata keçirilib. Təkcə işgəncə işi üzrə 102 nə qədər həyasız olasan ki, belə danışmağı bacarasan dostlar, nə qədər abırsız olasan ki, utanmadan belə danışa biləsən. Adam özü işgəncənin başında durub, şəxsən Vaqif Abdullayevə deyib ki, aparın bunu hazırlayın, nə bilim, Qorxmaz Qasımova deyib, bunu aparın hazırlayın və s. Özü şəxsən göstəriş verib. Və orada olduğu müddətdə istintaq başlayandan sonra, üçündən sonra saxlanılan və öldürülən adamlar var. Əksəriyyəti bu gələndən sonra saxlanılıb, öldürülüb. Ola bilər ki, yani üçündə kiminsə döyülüb. Ola bilər. Söhbət saxlama məqamından gedir ki, adam ölənlərin, öldürülənlərin və işgəncəyə məruz qalanların 99% məhz bu yaramaz adam istintağı başlayandan sonra baş verib. Hamısı. Görün də danışır. Ya 103 nəfərdir. Biz müəyyən eləmişik ki, onlara qarşı müxtəlif formada fiziki zorakılıq tədbirləri həyata keçirilibdir. Demək istədiyim odur ki, yalnız təqsirləndirilən şəxslər deyil, digərlərinə də qarşı bu cür tədbirlər həyata keçirilib. Və onu da deməliyəm ki, biz istintaq gedişində bəzi şəxsləri məsuliyyətə almışdıq, ancaq sonra müəyyən elədik ki, həmin adamların günahı yoxdur. Günahı yoxdur, amma pulları var. Onu yerə buraxdı. Onların barəsində cinayətçi xitam verildi. Cinayətçi başlandı işgəncə verilməsi ilə bağlı. Həmin iş üzrə də 16 nəfər müxtəlif ranklı şəxslər cinayət məsuliyyətinə alındı. Sonra məhkəmə məsuliyyətinə verildi. O bizdə işgəncə verənlərdir. Hər əsində 2 sürü verdik, sonra buraxdıq. Onlar hamısı kefdədilər. O da sonradan tutulub əzəmətənlər. Barələrində müxtəlif deməli, uzun müddətli azaddan məhrum eləmə ilə bağlı hökmlər qəbul olundu. Uzun müddətli deyənə, yəni 2 il, 3 il, 5 il, 6 il bir dənə Fuad Ağayevə onu verirdilər. Onu da hazırlaşırlar buraxmağa. Hamısını buraxıblar. Bir deyəsə də qaran Fuaddır, Fuad Ağayev. Hamısını sonradan prezidentin aparıblar, imzalatdırıblar əf fərmanını ki, onlar müharibə gedəcəklər. Deyir, uzun müddətli.
İstintak gedişinde hərbiçi şəxslərə qarşı qeyri-qanuni formada işgəncə tədbirləri həyata keçirilib. Təkcə işgəncə işi üzrə 102 ya 103 nəfərdir. Biz müəyyən eləmişik ki, onlara qarşı müxtəlif formada fiziki zorakılıq tədbirləri həyata keçirilibdir. Bilirsiniz, artıq 102 deyil, 500-ə yaxındır, bəlkə də çoxdur. Demək istədiyim odur ki, yalnız təqsirləndirilən şəxslər deyil, digərlərinə də qarşı bu cür tədbirlər həyata keçirilib. Və onu da deməliyəm ki, biz istintaq gedişində bəzi şəxsləri məsuliyyətə almışdıq, ancaq sonra müəyyən elədik ki, həmin adamların günahı yoxdur. Ona görə də onların barəsində cinayətçi xitam verildi. Cinayətçi başlandı işgəncə verilməsi ilə bağlı. Həmin iş üzrə də 16 nəfər müxtəlif ranklı şəxslər cinayət məsuliyyətinə alındı. Sonra məhkəmə məsuliyyətinə verildi və barələrində müxtəlif deməli, uzun müddətli azaddan məhrum eləmə ilə bağlı hökmlər qəbul olundu. Əslən, vətənlər, eşitdiniz. Bu, 1 noyabr 2020-ci ildə bunu demişdi. Bunu mən niyə xatırladıram? Bu adam bu qısa çıxışında iki cinayət işindən danışır. Bir, işgəncə görənlərin güya dövlətə xəyanət edənlərin işi haqqında. Deyir orada belə faktor olmuşdu, xəyanət olmuşdu, nə olmuşdu, onları biz məsulə cavab elədik, cəzalandırdıq. Amma ikinci bir cinayət işi danışır ki, güya onlara qarşı da onlara işgəncə verən adamlardan danışır. Birinci işlə bağlı deyir. Deyir ki, biz adamları tutduq, məhkəmə hökmləri çıxdı və qüvvədədir. Bunu deyib 1 noyabr 2021-ci ildə dostlar. Yəni deməkdir ki, mənim apardığım istintaq işləri tamamilə əsaslı və qanuni olub ki, məhkəmələr hökm çıxarıb və onlar qüvvədədirlər. İkincisi də deyir ki, güya işgəncə verənlərdən 16 nəfərə tutduq, onlara uzun müddətli azadlıqdan məhrum etmə cəzaları verdik. Biz adam nə qədər həyasız, nə qədər abırsız, nə qədər murdar adamdır ki, bu hələ də bugünə qədər qanmır ki bu adam, bu mütləq istifa verməlidir, bunun birinci adımı istifa verməkdir. Dəxil kənarlaşmalıdır, ən azı heç olmasa Ali Məhkəmənin plenumun son qərarından sonra. Adamın dediyi bu çıxışında dediyi hökmlər ki var, hamısı ləğv olub dostlar. Hamısı ləğv olub. Həm dövlətə xəyanətdə əsassız ittihamlarla ittiham olunanlar, əsassız yerə ittiham olunanlar və həqiqətən uzun müddəti cəza alanlar, onların da hökmləri ləğv olub. O işgəncə verənlər var ha. Onların da işləri hamısı ləğv olubdu. Təzədən tutublar, hamısı eləyiblər. Adamın yalan danışdığı sübut ortadadır artıq. Adam hələ vəzifədədir. Bu adam hələ də vəzifədədir dostlar. Bunu vəzifədən götürməli adam İlham Əliyevdir. Niyə götürə bilmir? Çünki onun arxasında durubdu şəxsən Mehriban Əliyeva. İlham Əliyevində gücü çatmır bunlara. Güya, belə deyilənlərə görə.